Tərtər işi ilə bağlı yeni yaradılan istintak qrupu tərəfindən istintak hərəkətlərinə başlanılıb. Kanal 13 APA-ya istinadan xəbər verir ki, istintak qrupu tərəfindən tərtər işi üzrə zərər çəkmiş kimi tanınan şəxslər və işgəncələrə məruz qaldığı iddia edilən hərbi qulluqçular artıq baş prokurorluğa dəvət olunur. Qeyd edək ki, bir neçə gün əvvəl baş prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidmətinin mətbuat xidmətləri tərtər işi ilə bağlı birgə məlumat yayıb. Məlumatda qeyd olunur ki, Müdafiə Nazirliyinin Tərtər Ağdam Beyləqan rayonları istiqamətində yerləşən hərbi hissələrində xidmət edən bəzi hərbi qulluqçuların qanuna zidd əməlləri ilə əlaqədar 2017-ci ilin may-iyun ayları ərzində həmin bölmələrin və digər hərbi hissələrin bir qrup hərbi qulluqçusu cinayət prosesual qanunvericiliyinin tələblərinə zidd olaraq müvafiq səlahiyyətlərə malik olmadıqları halda qanunsuzluğa törətməklə şübhəli hesab etdikləri şəxsləri sorğulama prosesinə cəlb edib. Onlara fiziki və psixi zor tətbiq etməklə zərər çəkmiş şəxslərin ölümünə və digər ağır nəticələrə səbəb olan işgəncəyə, qeyri-insani və ləyaqəti alçaldan rəftara məruz qoyublar. Həmin faktlarla bağlı Azərbaycan Respublikasının Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılaraq 19 təqsirləndirilən şəxs barəsində 5 cinayət işinin ibtidai istintaqı yekunlaşdırılıb. Aidiyyəti üzrə baxılması üçün məhkəmələrə göndərilib. Məhkəmələrin ittiham hökmləri ilə onlar müxtəlif cəzalara məhkum ediliblər. Zərər çəkmiş şəxslərin onların hüquqi varislərinin və digər şəxslərin ibtidai istintaqının gedişi və nəticələri, eləcə də məhkəmə qərarları ilə bağlı çoxsaylı müraciətləri nəzərə alaraq Azərbaycan Respublikası Baş Prokurorunun müvafiq sərəncamı ilə işçi qrup yaradılmaqla qeyd olunan cinayət işləri Respublika Hərbi Prokurorluğundan tələb edilib, ətraflı sürətdə öyrənilib, hər bir qanuna zidd əməlin baş vermə hallarının tam, hərtərəfli, obyektiv araşdırılması, bütün təqsirli şəxslərin dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb olunması, cinayətdən ziyan çəkmiş şəxslərin pozulmuş hüquqlarının bərpası və müdafiəsi üçün zəruri tədbirlərin görülməsi məqsədi ilə 2021-ci ilin 16 dekabr tarixində Baş Prokurorluqda göstərilən faktlar üzrə cinayət işlərinin icraatının təzələnməsi haqqında qərarlar qəbul edilib. Bununla yanaşı, kütləvi informasiya vasitələrinin nümayəndələrinin, sosial media platformaları istifadəçilərinin, eləcə də cinayət prosesi iştirakçılarının diqqətinə çatdırılır ki, ibtidai araşdırma məlumatlarının müvafiq icazə olmadan yayılması yol verilməz olmaqla cinayət qanunvericiliyinə əsasən məsuliyyət yaradır. Habelə, istintaqa təsir göstərmək, cəmiyyətdə qəsdən yalnız fikir formalaşdırmaq, qalib Azərbaycan ordusunun nüfuzuna, dövlət orqanlarının fəaliyyətinə kölgə salmaq məqsədi ilə qərəzli surətdə təhrif olunmuş məlumatlar yayan şəxslər barəsində qanunvericiliyə uyğun tədbirlər görüləcək deyə məlumatda bildirilir.